Salam değerli izleyiciler. Bugün sual cümlelerinin testlerine bakacağız. Başlayaq ilk testdən. Baxırıq, burada birinci sualda köməkçi feil var, sonra mübtəda var, the trousers, made, əsas feil, by da söz önü. Eğer bu şəkildə olarsa, sonda söz önü varsa, cavabı who, whom, what-da axtarın bu üçündə. Burada ise cavab who'dur. Tərcümə də belədir ki, şalvarlar kim tərəfindən made, istehsal edildi. İkinci sualda yerə görsə köməkçi feil, mübtəda, quarrel, mübahisə etmək deməkdir. Əsas feil varsa və sonlara söz önü varsa with. O zaman who, whom, what-da axtarır cavabı, o da Y variantıdır. Üstə yenə baxırsınız, eyni qaydadır. Sonunda söz önü var, by, who, whom, what, cavab C'dir. 4'te computer var. Computer nədir? İsimli, düzdür. Eğer isim varsa ismin təyinləri budur. Yani ismin təyini olan which'dir, who's'dur, burada var. Sonra mesela what kind of var. Daha sonra which, whose, what kind of. Sonra which of var. Daha sonra how many. How many'de sonra cəm isim, bir de how much salmə isim. Hətta what da ola bilər, onu deyim. What da ola bilər. Cavab qalır C variantı. Sonra of var, which of, bir de what kind of ola bilər, Y-dir. Sonda söz önü var. Who, whom, what, C'dir. Sonda yine söz önü var. Who, whom, what, D'dir. Sonda söz önü var. To, who, whom, what, C'dir. Xəbər var. Birbaşa xəbər nədən sonra gələ bilər? Ya who, ya what'dan sonra, ya da ki isim gələ bilər. İsmin təyin olanlar var ya, bu yuxarıda. Bax bunlar. Bunlardan sonra isim gələr, sonra xəbər gələ bilər. Ya da who-da, what-da. Bu da qalır who. Burada what yoxdur. Who laid the table? Stolu və süpürəli kim açdı? Sonra isim, köməkçi feil, mübtəda, əsas feil, söz önü varsa sonda, o zaman söz önüyə baxmırıq. Niyə? Çünki isim var. O zaman ismin təyini olanlar yuxarıda da yazdıqları idi. Bax, bunlar which'dir, who's'dur, what kind of, which of, how many, how much. O zaman olur which. Yine isim var. Söz önüyə artıq baxmırıq, isim varsa which. Ama görürsə burada isim yoxdur. Köməkçi gəlib, the letters mübtəda, written əsas feil, by söz önü. Hə, isim yoxdursa, sonunda söz önü varsa who, whom, what A ola bilər. Amma from olsa O-ya da ola bilərdi. From yoxdur orada. Sonra cavabı oxuyuram. Deyir, he is a lawyer. O hüquqşünasdır. Sənət peşənin sualı yalnız what'dandır. What is your father? Atan nəçidir deməkdir. Sonra növbəti sualda of var. Which'dir ya da what kind of. Kind olmalı ya da how many, how much of ola bilər. İsim var. İsmin əsasən təyini who's'dur. What ola bilər, amma buradan insana aiddir. Bu qələm kimindir? Whose? Tomunku yoxsa Heleninki? Yine isim var. Who's'dur cavab. Of var, which of'dur. Kim isə soruşursa deyir, o cənab Brown'dur, əmrimdir, dayımdır. O zaman cavab who'dur. Nəçidir olsa, peşə olsaydı burada, o zaman what olardı. 19'da köməkçi feil, bir də əsas feil happen yanaşı gəlirsə, bu xəbərdir. Nədən sonra birbaşa xəbər gələ bilər? Who-da və what-da. Bir də özündən sonra isim varsa burada, əgər isim olardısa gələ bilərdi. Məsələn, which-də, whose-da. Ki, isim olmalıdır. Bunlar isimsiz də xəbər işlənə bilər. İndi baxırıq biz nəyə? Tərcümə edirik. Atana who, kim baş verir, yoxsa what, nə baş verir? Nə olub? Atana nə olub, nə baş verir? 20'də yenə kömək, modal feil və əsas feil yanaşıcısı bunlar xəbərdir və who-dan, which of-dan sonra xəbər gələr. Amma how, why-da birbaşa xəbər gəlməz.
Sonra yenə xəbər gəlibdir. Burada birbaşa who-da ola bilər, bir də of-la işlənənlər və ya isimlə işlənənlər. Xəbər gəlib, told. Nədən sonra birbaşa xəbər gələ bilər, who-da, what-da, bir də isim gələrsə, məsəl üçün, who's-da, which-də, what kind of-da, o zaman olar. Amma isimsiz olaraq bir dənə who-dan, what-dan sonra xəbər gələr. Told öyrətmək deməkdir. Sənə deyir, gitarı çalmağı kim öyrətdi? Ya da sonunda sözün olanda nə olurdu? Who, whom, what. Yenə burada biz bunu xəbər kimi götürsək, what olar. İkinci cümlədə sonunda sözün varsa yenə what olar. Sonunda from varsa who, whom da ola bilər. Amma onlar yoxsa where olacaq. Where bir dənə sözündən işlənir, o da fromdur. Deyir, where is that young man from? O gənc adam haradandır? D variantı. Of var. Ham, yəni hamasdan sonra of gələ bilər. Bir də which'dən sonra of gələ bilər. Bir də what kind of. 1-4. İndi baxıram. Köməkçi feil, əsas feil varsa, ya daha doğrusu belə deyim. İndiki bitmiş zaman varsa, verilən what-dan sonra bitmiş zamanlar işlənməz. How long ago? Ago keçmiş zamanla sual veririk dindən. Whom'la sual verirsə cümlədəki tamamlıq olmamalıdır. Whom, has, he, on, and on ki, o kimi əni tanıyıb olmaz. Nə olar? How long, nə qədər müddətdir o əni tanıyıb. 27 ilə tərcümə edin. O nəyi şənliyi, kimi şənliyi keçirmək istəyir, yoxsa what time when, nə zaman? Nə zaman olar ki? Sonra did the plane land at Geneva? Deyir, təyyarə Cenevrədə deyir, eniş etdi. Niyə eniş etdi? Nə zaman eniş etdi? Kimin eniş etdi olmaz. Sonra bitmiş zaman var. Hasn't been dusted. Əsasən who, whom, belə deyim də, how long, bir də since when ola bilər. O da C-dir. Nə qədər müddətdir? Maybe tozu alınmır. Ago keçmiş zaman, when, what time-da bitmiş zaman gəlmir. Who bitmiş zaman, məhsul növdədir bu. Məhsul növdə olması sonunda sözün olmalıydı. By. Belə. Əgər who-nu götürmək istəyirdiksə. Bu belə. Sonra gəldik 30-da. İsim var. İsmi təyin olanlar which'dir, bir də who'sdur. 3-4. İsim var. İsmin təyini bir də of-dan işlənənlər what kind of, bir də which'dir. Bunları əzbərləməsiniz. Of-dan işlənənlər what kind of olmaz. Who of olmaz. Which of olar. How many, how much of olar. 3-4. Sonra o hadisə when, nə zaman baş verdi, necə baş verdi, niyə baş verdi, nəyi baş verdi olmaz. Which'dəki özündən sonra isim tələb eləyir. Burada köməkçi feil var. 1, 2, 3. Which isim tələb eləyir, yoxdur. Nə zaman Emma sənə baş çəkir? 2. Niyə baş çəkir? 3. Nəyi sənə baş çəkir, ziyarət edir? Sərt. Nə qədər müddətdir sənə baş çəkirdi? 2, 3, 5. Əgər cavabı for zaman anlayışı ilə verirsə, sualı mütləq how long-la verilməliyik. B. Cavabı indiki sahələrin zaman zərflərinə verirsə, once a week, twice a year, every year, məsəl üçün, o zaman sualı how often-dan veririk. Özündən sonra happen, birbaşa xəbər, həm də source, mənbə deməkdir, isimdir. Gələn bir dənə what da var. Yəni event, hadisə, bir tədbir, bu isimdir. Help da xəbərdir. Özündən sonra həm isim, həm də birbaşa feil gələn yalnız what'dur. Görürsünüz, köməkçi feil, mübtəda var, əsas feil var, of var. Who, whom, what. Birbaşa xəbər, yenə what. Sonra köməkçi, mübtəda, əsas feil, who, whom, what. Ya C ya da D. Birbaşa xəbər gələnsə who və ya what ki, whom olmaz. Ondan sonra xəbər gəlmir. Why'dır, when'dir və ya xəbər gəlməz. Sonra
Baxırıq, which isim tələb edir, yoxdur. Deyir, turistlər yaşayış yerini tərk edəcəklər. Will. Niyə tərk edəcəklər? 3. Nəyi yaşayış yerini tərk edəcəklər olmaz. Ona görə 2-3 cavab. Sonra bitmiş zaman var. Bitmiş zamanda əsasən how longdur. Bir də ki, for və about bu zaman anlayış söz varsa əsasən how longdan cavab veririk. Nə qədər müddətdir? Deyir, əmin bu və ya dayın bu şirkətə sahib olub. About 2 years təxminən 2 ildir. Bu şəkildə olur. For zaman anlayışı how long. Sözünü who, whom, what. Sonra sözünü varsa who, whom, what. Which isim tələb edir, amma burada köməkçi feil var, olmaz. Deyir, o nə zaman gəlib səni görəcək? Nə zaman? When, what time? What, nəyi gəlib səni görəcək olmaz. Which isim tələb edir, yoxdur. When, what time? Nə zaman stansiyaya qatar gəldi? Nəyi qatar gəldi olmaz. 1-2. Köməkçi feil, mübtəda, əsas feil sözünü varsa who, whom, what 1-3. D variantı. Yenə sözünü var who, whom, what 2-4. Köməkçi feil, mübtəda, əsas feil varsa sonunda nə var? Discussion. Onlar nəyi müzakirəni edir olmaz. Nə zaman müzakirə edir olar? Nə qədər müddətdir ki müzakirə edir olar? Kimi müzakirəni edir olmaz. Bir də onlar müzakirə edir. 2, 3, 5. Once, twice zaman anlayışı söz varsa sual verir how often-dan. Once, twice zaman anlayışı söz varsa sual verir how often-dan. Baxaq, yenə 53-cü sual da have they been involved? Bitmiş zaman var. Bitmiş zamanda since, when və how long. 1-4'dür. A variantı. Have you parked? Bitmiş zaman var. Baxaq tərcüməsinə. Deyir ki, nəyi və ya kimi bu maşını burada saxladın? Olmaz. Tərcüməyə görə when, what time-da bitmiş zaman gəlməz. Have, has, verb 3 var. Park başını saxlamaq, park eləmək demək. Amma niyə olar? Niyə maşını burada saxladın? Olar. Yenə həm özündən sonra isim, həm də xəbər varsa encourage, cəsarətləndirmək, proposal, təklif nə? O yalnız what-da var. Yenə köməkçi mübtədası sözünü varsa who, whom, what olacaqdır. Y variantı. Köməkçi mübtəda, əsas feil sözünü varsa who, whom, what, o da what. İsim var. İsmi təyin edən bir dənə bu Y-dir. What resolution. Hansı qətnaməni nümayəndələr deyək ki, etdilər, qəbul etdilər və ya. Sonra isim var, yenə ismi təyin edən buradan bir dənə what. Sonra yəni birinci cümləyə baxmaya ehtiyac yoxdur. 60'da tərcümə lazımdır. Whom you help. Kömək etdiyin qadın. Where, haradadır. Whom, kimidir. When, nə zamandır. Who, kimdir. 1-4 A. İsim var. What'dan sonra isim gələr. What kind of'un of'u yoxdur. Which isim olar. Which park, hansı park. Whom isim olmaz. How da zərfdir. İsmi təyin etməz. Bax, belə olur. Sonra isim var. Announcement. Nədən sonra isim gəlir. What'dan sonra gəlir. Which'dən sonra gəlir. What kind of'un of olmalıdır. Whom ismi təyin etməz. How da zərfdir. İsmi təyin etməz. How do, why do, when do, what time, where. Bunlar zərfdir. İsmi təyin etməz.
Ondakı tamamlıqdır, ismi təyin etməz, onun qarşısına gəlməz. Bu isimdir. Elan deməkdir. Sonra yenə köməkçi feil, mübtəda, əsas feil varsa problem var. Burada baxırıq. Nə zaman problemi həll etdin, necə həll etdin, kimi həll etdin? Problemi həll etdiyin ünlü sual cümləsi olar. Bir də what, nəyi problemi həll etdin olmaz. Qalır 1, 2, 4. Sonra 64'də baxırıq, sonda söz önü var from. Who, whom, what. Burada who var. From'dan da, yəni where'nin işləndiyi bir dənə söz önü from'dur. 1-5. Deyir, you got the message from. Deyir, mesajı, xəbəri kimdən aldın? Who, bir də where, haradan aldın? B. Köməkçi feil, been, əsas feil, bitmiş zaman, how long ya da since when. When, what time'da bitmişlər gəlməz. How long, egoya görə isə dildən sual verməliyik. Keçmiş sadə zaman. Yeni bitmiş zaman var, have, has been. Ya how long ya since when. Ama sadece when'de bitmiş olmaz. What time'da, egoda da keçmiş sadə. 3-4. Yine have, had bitmiş zaman var. How long, bir de since when. 1-3. Of var. What kind of, which of, how many, how much of, which of. Bitmiş zaman var. How long, esasen since when. Söz önü var. Who, whom, what. 1-4. Tərcümə edirik 71'dir. Deyir, sən orada görəcəyini gözləyirdin. Görürsünüz, see feili tamamlıq tələb edir. Görmək. Kimi görmək? Whom. Bir də nəyi görmək? What. Nə zamanı görmək olmaz. Why. Niyəni görmək olmaz. Orada kimi görəcəyini gözləyirdin. Whom. Bir də what. Nəyi görəcəyini gözləyirdin. Belə. Sonra bitmiş zaman var. How long, bir də since when'e yönəlin. Bitmiş olanda equipment var. İsimli, whose olar. Which olar. What kind of olar. Bunlar 1-5. Yine söz önü var. Who, whom, what. Sonra valideynlərin tətil keçirməyi nə zaman tətil keçirdilər və haradan? Kimi veya nəyi və kimi tətil keçirdilər olmaz. Sonra xəbər var. Whom-da xəbər gəlməz. Whose isim tələb eləyir. Who olar. Who has deməkdir. Apostrofis. Who has left the purse here. Kimdir pul qabını burada qoyub, tərk edib. Purse isimdir. İsmi də təyin edən whose'dur. Aydındır, who yox. Sonra signed fail'dir. Ya who olar. What ola bilər, o yoxdur. Signature imza. İsim də whose'dan sonra gəlir. Ad. Xəbər who'dur. Luggage isimdir. Whose. Sonra 79 tərcümədir. Deyir, Jane'in ingiliscəsi nəyi ingiliscəsi veya nəyi ingilis dilini bilir olmaz. Kim ingilis dilini bilir olmaz. Nə qədər müddətdir ingilis dilini bilir. Sonra when nə zamandır bilir veya sadəcə boşluq ola bilər ki, ünlü sual cümləsi ingilis dilini bilir. 2, 4, 5 Y variantı. Belə. Görüşək inşallah növbəti dərslərdə özünüzə yaxşı